Hörmətli tamaşaçılar, elə Ukraynada da döyüşlər səngimir. Müharibənin 622-ci günündə baş verənlər və cəbhədəki vəziyyətlə bağlı ən son məlumatları Kiyevdəki xüsusi müxbirimiz Amal Alışarlı bizə çatdıracaq. Axşamınız xeyir olsun Amal, salamlayırıq sizi efirimizdə. Məlumatlar sizdədir, buyurun, eşidirik. Salam, axşamınız xeyir. Elə bağlantıya başlamazdan bir qədər əvvəl Donetsk şəhərində bir neçə şiddətli partlayışın baş verdiyinə dair xəbər daxil oldu. Şəhər sakinləri partlayışların olduğu nöqtələrdən video görüntülər çəkib sosial media hesablarında paylaşdılar. Hələlik Qondarma şəhər administrasiyası susur, açıqlama gözlənilir. Donbasdakı digər istiqamətlər üzrə də aktiv döyüşlər davam edir. Müdafiə Nazirliyinin bugünə etdiyi paylaşıma əsasən Ukrayna Hava Qüvvələrinin cəbhənin bir neçə istiqamətində Su-25 qırıcı təyyarələri ilə bombardıman əməliyyatlarının icra edildiyi bildirilir. Donbasdakı mövqelər qorunur. Cənub cəbhə xəttində də hərbi gərginlik yüksək dərəcədədir. Rusiyaya məxsus Qaradəniz donanmasının cənub və mərkəzi vilayətlərə hava hücumları da davam edir. Bugün Dnipro vilayətinin Krivoy Rog şəhərinə dronlarla hücum oldu. Şəhərin ticari infrastrukturu zərər gördü. Paytaxtda və digər iri şəhərlərdə isə gün əsasən sakit keçdi. Prezident Zelenski hərbi vəziyyəti dəyərləndirərkən yeni partiya NASAMS raketlərinin Ukrayna ordusuna təhvil verildiyini açıqladı. Digər yandan Ukraynalı pilotların təlimlərini icra edə bilmək üçün 5 ədəd F-16 qırıcı təyyarəsi də Rumıniyaya gətirildi, prosesə start verildi. Hökumətin eyni zamanda Yaşamaq İstəyirəm adlı sosial layihəsi var ki, bu layihə hərbi əsirlərlə bağlıdır. Vinnitsa vilayətində ötən il Rus ordusundan Ukraynaya əsir düşən və ya təslim olan hərbçilərin saxlanması üçün bir lager yaradılmışdı. Layihə icraçılarının bugünkü sosial media hesablarında etdikləri paylaşıma görə artıq Rusiyalı hərbçilər say etibarilə bu lagerə yerləşmədikləri üçün ikinci hərbi əsir düşərgəsi inşa olunacaq Ukraynada. Söz yenidən studiyadadır, buyurun. Təşəkkür edirik, Amal, ətraflı məlumat üçün çox sağ olun.